Hala o yanım biz dedik vaxtı ki o qızdırma əlamətdə başlayan 24 saat sonra biz görürük ki bu parotid qüddəsi bahis yavaş o Qulaqdakı başlayan vəzi, qulağın bu bəli, qismətdə dəqiqən bu bu hissədə bəli olur, qulağın şişməyə qabağındadır. başlayır. Baş o təbii halətdə görsənmirik. Xo, bir dənə çox nazik bir layihə qüddədir ki bozar tələşir elə. Vəli bu vaxtı vərəm eləri bahis olan parotid dərc olur, yəni dərbağa gedir o viruslar o tillə onun üstündə və təxrib icad edirlər o qoddədə və iltihablar icad edirlər ki, bahis olur bu difai sellullar da gəlsindən qandan orada cəm olsundan və bahis olur ki, bu qoddə vərəm eləsin. Bu qoddə məmulən iki tərəfə də dərc olur virusda, yəni Həm bu bu qulaq, həm organlar də bu hər biri iki qulaq. tərəfdə. Vəli özü deyir ki, hətmən ikisi də bahəm dərc olsun. Mümkündür bir dənə qoddə dərc olur bir səmtdə də O birisi mümkündür 2 gün sonra, 3 gün sonra və təvərrümü başlayalım. Bəli, məmulən deyirlər, ikisi də dərci olur. Məsələn, o Bəli. doğrada ki, bu naxoşluq var, məmulən də bir həftə çəkər Yəni o bu viruslar vərəmlər. hər iki tərəfdə də gedir Məmulən hər yerləşir iki və tərəfdə də öz oturur. işini görür, necə deyirlər. Nüdrətən görsənib və çox bəzi məvarədə də görsənib ki, biri dərci olur. Hətta bəzi vaxtlar görsənib ki, o ayrı bozarı qoddələr ki, dedim, məsələn, dilin altında var, ya foqani fəkin bu maxilla deyirlər o qismətdə vardı. Onlar da dərc olur. Vəli o birisi ayrı bozaq xoddələrin dərcilliyini biz görmərik məcərin ki, həmzaman parotid xoddəsi də, yəni o qulağın qabağında olan xoddə də dərc olsun. Bu dərci olandan sonra biz məmulən hala ayrı müşkülatda da mümkündür biz ayrı naxoşluqlar da neçə daha naxoşluq var ki mümkündür onda da parotid qüddəsi dərci Bəli. ola biz cəhə iftiraq vıraq bunlarına. Mümkündür kist ola, tumor ola, daş ola, ya Bəli. məsələn hətta çirçi eləyə, Yəni, virus bəli. olmaya, illəti bakteriya ola ki məmulən hala bunlarda bir tərəf dərci olur, o birisi tərəf dərci olmaz. Bu vərəm bahis olur bir dənə fəza vardı qulağın o çənənin aşağı çənənin bir zaviyəsinin arasında bir dərin fəza var bu qismətdə Bəli. bu qismət ki görsənir bu qismətdə biz müşəxxəs oyun müşəxxəs oldu ki bu vaxtı bu vərəm elib o fəza o dərin yer fasilə tutulur və o zaviyə beyindən gedir biz zaviyəni müayinədə görmürük Yəni bir həkim müayinə eləyərək bunu başa düşür. və əl vuranda da ağrısı vardı. Tenderness deyirlər. O zaman yəni lams eləyəndə vaxtı ağrı icad olur o qodda. Ağrı tutur o qodda. Buna deyirlər tenderness. Bu da Bəli. bir müşəxxəsələrindəndir, o yonun müşəxxəsələrindən. Bu parotid qoddası bir dənə məcra ilə ağzının içinə Vəsl tökülür. olur, bəli. Hala aziz tamaşaçılar özləri hala vaxtlar olsa ayna qabağında baxsalar ikinci Asiya dişin üst tərəfdəki dişlərdə ikinci Asiya dişin yanında bu moxaton, yəni üzün içəri Bəli, qismətində, bəli. içəri üzündə bir dənə suraq vardı. Siz gözünün önündə qəşəng görsənir. Görünür. Xoş, o məcradır, həmin suraqdır ki, bu məcrada tərəşüh olan bozaqlar gəlir oradan ağzının içinə İçinə tökülür. tökülür, bəli. Xoş, biz müayinədə vaxtı ağzının içinə baxırıq. O yonun müşəxxəsəsi odur ki, o qismət çox Tutulur. mütəvərrim olur və qızarı qırmızı olur, o suraq qırmızı olubdur. Bu da bir müşəxxəsələrindəndir ki, içəridə o suraqdan ki, bozaq bədənə, ağzının içində varid olur. O mütəvərrim olur, həm vərəm eləyir o Şişir. qismət, həm qızarır və rəngi qırmızı olur. Bəli. Müşəxxəsdir ki, orada bir iltihab var və bu bir əlamətdir ki, parotidin dərcilliyinə. Mümkün də ayrı qüddələr bədənin ayrı qismətlərində də bu virus oturur. Fəqət özü deyir ki, parotid qüddəsində oturur. Mümkündür pankrasda ya lozal medədə oturur. Mümkündür kolye sellulanda oturur, nefrit icad eləyən. Mümkündür Yəni sinə. belə bir Bəli. təhlükələri də ola Bəli. bilər. Bunlar çox azdır. Vəli dedim, müşəxxəs 95% odur ki, fəqət parotid qüddəsində biz yox. Hətta bizim bir nadir halətdə vardı ki, bir fərd oryoni tutur, heç əlaməti yoxdur və o dövrəsində qutur. Fəqət əgər biz bu dövrədə azmayış eləyək, məsələn, qanından nümunə götürək, bozağından nümunə götürək, mümkündür virusları Virusu görəsiz. Amma görək. heç bir Bəli. nişanəsi Heç bir olmur. nişanəsi yoxdur. Mümkündür özündən də soruşsun, deyə mən oryon tutmamışam. Doktor, üzr istəyirəm, bu ilin hansı fəslində daha çox görünür? Oryon naxoşluğu
soğukca və soğukaç təkin payız zimis, qızılca. Bəli, qızılca naxoşluğu da bir təqribən bu quruqdandır. Qişin axır ayları və yazın əvvəl ayları.